Salam dostlar, necəsiz? İnşallah yaxşısınız, biz də şükür yaxşıyıq. Dünənəri mürəbbəmi göstərməmişdim, ona görə elə yığmıram da, mən həmişə bir gün sonra yığıram, qoyuram belə, biraz elədir ki, belə qatılaşır şərbəti. Ona görə elə dedim, videomun açılışını bununla eləyim, göstərim. Hansı əriklər böyük, o böyük əriklərdən eləmişdim, onlar çox qəşəkdir. Amma bəzilərində o balacalardan elədim, o balacalar ortadan bölündülər. Çünki həm yetişmişdilər, daha ən çalını belə seçirdim, o da yetişmiş idi. Dənəsi falan çıxadığında biraz açılırdılar. Böyle. İndi orca bankalara yığacağım. Bəlkə də bir banka olar. Mən əslində bazı bankalara bağlayıram ki, bir dəfə açılsın, yeyilsin, qalmasın. Bazısının bağlasın, yəqin ki, bir iki dənə, üç dənə olar. Yığdım mürəbbələrimi, 3 banka oldu, bir belə, bir də balaca bunlar oldu. Şirəsi çox az görsənirdi, mən də elə bir fikirləşdim ki, birdən üstlərinə çıxmaz, şirələri az olar, yox, hamısını çıxdı. Hələ bir belə də artıq qaldı, onu şu banka yığmadım, bunun da üstünə çıxana kimi yeni şirəsi var hələ. Mən xoşlanmıram belə, o ona görə bu dəfə gözə gələr elədim. O çəkiyə çəki qoyub, həmişə çəkidən biraz az qoymaq lazımdır. Suyu da biraz da, yəni onsuz öz suyu çıxır, bir balaca onsuz su atırıq. İki dibi falan yanmasın. Çox az atmışdım, yəni öz şeyində pişdi. Normalda nə rəngi çox dəyişilmir, o suyu qurusun deyə. Nə də ki, çox şirəsi artıq qalmır. O bəzi kilası falan mən çiyələk çox suya çıxan şeydir. Onu mən çəki qoydum, çox səhv elədim. Elə öz bildiyim qaydada da yenə həmişə kimi az qoyam gərək. Normasında çıxır, çünki onun şirəsi yeyilmir. Daha ki, mürəbbən qoyanda da mürəbbən özü yeyilir, şirə qalır. Xoşlanmıram. Şirəsi də çox olanda şirə çox yer tutur bankanın içində. Mürəbbən özü az olur. Belə sıxışda olur da bir-birinə evi çox. Əsas mürəbbən özü çox olsun içində. Bir də Kladovkadan banka gətirirdim, şeyimi gətirdim, yarpaq bağladığım yarpağı. Rəngləri sizə maraqlı idi. İndi bu tərəfini göstərəcəm, dadadılam. Ha, o birisi 3 dənə banka bağlamışdım. Yəni, sən bana, çünki gözümə indi dəydi 2 dənəsi, onlara da baxdım, dedim, görüm nə tər olubdu. Hamısı qəşək qalıbdır. Rəngləri də qəşək sapsarıdır. Bir bu yazıq, nə olub bilmirəm, bunun deyəsən hava keçibdir, nədirsə, bu beləncinə kimi olubdur, puflanıbdır. Maalesef. Çünki şey olubdur, hava keçib. Qapağı yaxşı olmayıb, nə tərsə fikir verməmişim, normalda qəşək bağlayıram. Buna hava keçdiyi üçün daha yenə rəngləri görsünüz, heç dəyişilməyib, qaralmayıb. Üstəkilər xarab olub təmiz. Baxacam, aşağıdakılar xarab olmayıbsə işlədəcəm. Bundan da ucuları bir az küflənib. Nəsə ki, deməyim odur ki, yaxşıdır. Yəni, rəngləri falan sarıdır, yaxşıdır. Bu indi küfləndi. Heyf oldu, hepsi yox. Görürsünüz, sadəcə duz səpmişdim, belə quru bağlamışdım. Hələ bu xarab olmuşudur. Bu xarab olmuşudur, belə yaxşı. Yıp yumuşaq, qəşək, elə beləncə pükə bilərsən. Sadəcə, yəni mən suya qoymuş nabırıq, mənə riskdir ki, beləsi nəyə ki, beləsi. Bu, indi hava keçməsəydi, laf qəşək çıxacaqdı. Prosta bunun havası keçib, üstləri kifləyibdir. Amma atmayacam,
Çünki bizim üçün yarpaq tapılmaz tikədir. Buna qoyum. Hələ bəlkə indi də biçə bilərəm. Əslində bu yemək yenə elə bir yemək bişirməyəcəydim. Amma bu saxlanmaq üçün bəlkə biçim ya da ki səhər biçərəm. Qoyum xaldəngə səhər biçərəm. Xarab olmuşlar götürdüm üstündən atım elə. Bunda biçim səhər. Belə. Sizi aldadıb bu özünü də göstərə bilərdim tək, amma iştahım qəbul eləməz. Çünki onu bilirəm ki, hava keçdiyi üçün. Yəni, normalda mənim mamam ömür boyu belə bankalarda, potokalarda, ən çox potokada bizə göndərəndə bu potokalarda yollayıbdır. Çünki qırılma ehtimalı şey yoxdur da, ən yaxşı variant potokada gəlir, rahat çıxır, yüngül olur ən əsası. Amma bankalarda belənsə arasında bir bazı duz səpi bağlayıb, duz səpi, yəni heç vaxt lenzimə, xarab olma, rəng dəyişikliyi olmayıbdır yarpaqda. Əksinə, o duzlu suya qoyanda xarab olmasın deyə çox su tökülür, çox duz tökülür, nədirsə rəngi də dəyişilir, qart da olur. Amma belə yaxşı olur. Bunu tək quru-quru da bağlayan var. Heç nəsiz duz da qurumlayanlar var, belə o da yaxşı qalır. Onu da eləncə, yəni problem həmişə pişirmişəm, yaxşı olur. Özümü biraz külçələrimi pişirəcəm. Uşaqlar yumurtaya una batırıb, suxarika batırıb belənsinə qızarmış sevirlər. Amma özüm üçün tək heç nəsiz belə pişirəcəm. Onlar deyirəm ki, heç yəni onu da yenə ürəyinə yemirlər. Elə də Aysel biraz xoşlayır. Onlara yemək başqası var. Dünənə qreçkadan qalıb, bir də yanı bir şeylər eləyərəm. Görməsə, gələsə. Özümə bundan eləyəm. Yenə hamısını eləyəcəm. Yenə yarısını qoyacam marizinlikə. Çünki hələ ki, belə var da, yəni sezonudur, boldur. Pişmişlərini indi istifadə eləmirəm. Biraz bu sezonu qutaranda, yenəsə olmayanda onu da çıxardıb istifadə eləyəcəm. Çiğ qoymayacam, pişmiş qoyacam. Çünki əvvəllər çiğ qoyurdum. O qədər də daha da xoşuma gəlmədi. Ona görə indi qaynadıb hazırını qoyacam. Musur ya, zibil yaddan çıxmalısın. Ağır dəyər, yüngüldür. Atın. Buna biraz fırlansın, həyatda oynasın. Gəlsin. Çülləri də unutmuşam, elə gözümün qabağında o da mı? İki gündür deməlar ki, su verməmişəm. Bəziləri quruyubdur. Düzdür, qurumaq üzrə edilər çox su, çünki çox isti oldu. Çox su, çox olur. Dibdəki məbşə qoruyor. Burada çox az bir dənəsi var. Bir gönçəsi var üstündə. Burada da uzun qoruyurlar.
Yemeğim hazırdır. Aslında kaynamışından dedim. Saxlayan marazeni katım. Ama sonra gördüm. Yok, böyle elə də ayrılıb qoylası deyil. Önce de pişirdim hamısını bir yerde. Dedim o bir balacan bir de çıxar. Sonra bunun için pişir. Önce de hazırını koyacağım. Marazenlik'e. Ya da biraz vardı marazenlik deyil. Onun üstüne götürüp töçerim koyarım. Hadi yemek yedecekti hayata. Qablarını falan yiyeyim. İstirəm mən də çıxam biraz. Fırlanım onlarla. Çıxmadım, qaldı. Birazdan akşam çağı çıxarım, çünkü geldiler evi. Şimdi şeylerdiler ki, Asil'de hiç şey yoktu. Ayağını da zorluğunu getirip, ayağını da uyağına geldi ki, mən istedim oynamak. Həmişə tərsinlədiler. Elə vaxt o Asil oynamak istedir, ayağını istedir ve Asil getirmir. Elə o Asil gelmeyi istedir, ayağını zorla tutur, getirir. Heç bir-birlerini hala ki, tarazlayamayıblar. Neyse, gelsinler, elə vaxt yaxşı. Olsa saat 6'dan falan sonra çıxarıq. Qonşu zəhvurdu mən. Deyir, dişimə suroşu getməliyim, bannisiyə. Oğlun gətirir uşağı. Özü bannisiyə gedir. İndi onun gətir, qapını açdım, indi gəlmir. Qalxar. Deyir, uşağı qoyun, bura gedim tez. Dedim, heç nə olur, ged. İndi onu gözlülür, uşaqlar ona işitir, sevindir. Heç bir adam olsun, qonaq olsun, uşağı. Sevindirlər adam gəlməyini işdən də. Uşaqlara göz meyvə yiyim. Yetimlər. İşə bir qatarım patam. Saydanı ilk dəfə görürəm ayan sayı. Ağzın yanmadı, çay ilə içdim saydanı. Ben mama putam deyib ki, papayım. Hı? Deyib ki, Вам хочу дать фирменный ингредиент. У меня там птица рожала. Чай готов, да? У тебя это игрушечный путь. Siz de oturaq biraz. Biraz deyəndə elə bir baxandı bütün günümüz böyün oturmağına keçib. Elə bir iş olmayıb. Elə böyle ortalıq yığışdırmaq, pol silmək, toz almaq, ondan saymasaq. Elə bir yenə iş olmayıb. Baxdı, böyle şirniyat falan böyle şeyler istəyir. Aslında böyle bir neçə gündür de böyle kaçamaklar olub da böyle şokolat falan yemişim. O tutku peçinasını yemişim. Görürüm ki yok, bir defa dərdi sağızım ki yine ürəyim yine istəyir şirin yemək. Blenderim da xarab olub, heyf ki bilmem indi nə tər eləyə biləcəm. İstəyirəm xurma, kaka, bir de kakos. Böyle əzəm şey deyəm. Şokolad kimi eləyəm mi? Yəni sən indi bilmirəm. Normalde blenderdan əzib yumurlayıb şokolad eləyirdim belə toplar. Amma indi bilmirəm nə tər eləyə biləcəm. Nə tər çıxacaq bir kaynaq falan bir şeyini əzizim. Və belə baxanda şirniyyat yemək üçün də çox gec bir vaxt. Axşam duracağım. 6-da. Az eləyəcəm, çünki dediyim kimi blender falan yoxdur deyə bilmirəm, heç nə tərə alınar. Biraz isti su söktüm. Hə,
həm yumuşasın, həm də kakao falan batanda çəkməyə su çəksin biraz. Qabıqlarını da tam təmizləyə bilmədim deyə. Evet, çıxdılar. Yaxşı oldu, normal en az bir blender kadar oldu yani. Ben korktum əzilməz. İsti su vurdu onun için əzildi. Həm de suyun qatmaq, elə mən blenderla deyil, yani su tökürəm. Çünkü suyla atanda kakaonu çox atmaq olur. Onda da kakaosu bol, şirini biraz kurması az olur. Uşaqların səsi qışqırığı götür qoyalım. Ne diyorlar? İçine de biraz da kakaos kattım. Hem de üstlerini buluyalım. Yanında da bir kofe. Hazır. Gidik. Sağır kofemizi içecek. İnşallah bunun hamısını yemərəm. Uşu geldi, uşağı götürdü. Deyirdiler, Aysel'in de bayağıdan gözdürüşü çıksınlar. Aysel'in de rolikini istiyor. Fransın. Mən de giyindim, mən de çıxım. O konuşu da kapıda mənə gözdürürler. Bir yerde Franak, nə bu? Gidik, bilmem nə vaxt gelərik. Saat 7'de 8'e işleyir. Bunlar biraz cəzərdilər. Həmişə cəzizmək adı ilə çıxırıq o dəqiqə. Gedirlər paşat deyə mən də oturmalı oluram. Cəzizlər hiç olmuşsa biraz hərəkət edəyərim neçə vaxtı. İndi oturmaq hərəkətsizlik. Həyətdən gəldik, yenə kameranı aldım yenə sağollaşmağa. Bugünlük bu qədər. İnşallah sevərək, bəyənərək izlədiyiniz bir videolar. Sağ olun, hələlik.